Hər kəsə salam qızlar, necəsiz? İnşallah ki, yaxşı olarsınız. Biz də şükür yaxşıyıq. Hər şey qaydasındadır. YouTube kanalıma və yeni bir videomma xoş gəldiniz. Qızlar qaynanam Nihad üçün rayondan belə toyuqlar göndərmişdi. Mən də ə, həm toyuqları, həm də Nihadı çəkib sizlerle paylaşmaq istədim. Ə, demək, ə, dünən gecə yatmışdım çəkili şeydirdim. Daha sonra qablarım var idi çəkilişdən sonra çıxan qablar. Onları yudum ki, səbəhə qalmasın. Çünki Nihatla çatenin olur mənə iş görmək. Hə, çox da yorulmuşdun və yəqin ki, bu sudan, çaydan, yağışdan hər birimizin, hər kəsin normal olaraq xəbəri var. Bakıda, Bakıda yaşayan hər kəsin. Qızlar, mən birinci dəfə idi belə yağış görürdüm rayonlardan xəbərim yoxdur. Nə də bu sosial şəbəkələrdə iç rayonlarla bağlı xəbər paylaşılmır ki, rayonlarda yağır mı, yağır, yoxsa yağmır mı? Amma Bakıdakı artıq gölməçələrdən, çaylardan, sulardan yəqin kəmunuzun xəbəri var. Mən birinci dəfədir belə bir yağış görürdüm. Çünki gecə dünən gecə öz gözlərimlə şahid olduğumdan. Qızlar, demək yoldaşım, toyuqları kəsdim və təbii ki, mən də qoçaq bir gəlin olaraqdan <laughs> ninədim, təmizlədim. Mən sevirəm toyuq təmizləməyi, amma ə, gəl ki, uşaqla təbii ki, toyuq təmizləmək heç də asan deyil. Qızlar, manikurumu yeniləmişəm. Ə, keçən dəfəkini qısaltdım, keçən dəfəki dırnaqlarımı qısaltdım və rəngini dəyişdim. Ən artıq qış olduğu üçün dedim biraz tünd rənglərə keçim. Hə. Ona görə də yeniləmişəm burada. Səf etmirəmsə ayın 17-si idi mi? Belə 16, 18, 16-sı ilə 18-in arasında o 3 günün arasında etmişəm də dəqiq yaddımda deyil amma hansı tarix idi. Hə. Daha sonra qızlar niənədim. Təbii ki, normal toyuq təmizləmək necə olur. Əm, bilmirəm sizdə necədir siz də yazın. Məsəl üçün mən mamamdan belə görmüşəm. Toyuq kəsilir, üzərinə isti su tökülür. Hə, üzərinə isti su töküldükdən sonra baxın, orada çiçəklili naborvari 2 dənə. Əslində o 3 dənə idi. Biri qırılıb, ikisi qalıb. Mamamın idi qızlar. Keçən dəfə gələndə dedim, verim onu mənə aparın. Çəkilişlərində istifadə edim, çünki çox qəşəng görünür. Təbii ki, mamam da neynədi verdi. Hə, qeyd etdim onu. Daha sonra qızlar. Biz su tökürük, qaynar su tökürük. Yəni çox da belə paq qapaq qaynar yox da. Yəni bişirməsindən, dərini qopardmasın ən azından. Hə, bacardığım qədər təbii ki, yəni bu da özü də bir bacarıq istəyir. Asan deyil toyuq təmizləyib ortaya çıxartmaq. Hələ üstəlik, məsəl üçün 4 dənə toyuq idi, təbii ki, az deyil idi və Nihatla e, mən bunu necə təmizlədim? E, bir bilsiz, bir bilsiz. Necə təmizlədim? Amma təbii ki, bir də ki, misalçı, orada biri var idi. Bu ikinci götürdüyümdə o o qədər rahat təmizləndi. Toyuqdan toyuğa da məncə fərq var. Toyuğun elə belə tüklərindən tüklərinə də fərq var, rəngindən rənginə də. Hə. E, yəni o, ikinci e, biri daha çətin təmizləndi çünki o zaman Nihat yatdı, durdu, onun arxasında çox qaçdım. də yəni bu yarımçıq qoydum, isti oldu, soyuq oldu. Axırki təmizlədim qızlar, isti suyu tökürük, sonra hər tərəfini çeviririk. Sonra başlayırıq yulmağa. Qəşəng. Yulduqdan sonra da ütürəm. Mən mamamdan elə öyrənmişəm. Ütdüm qızlar, daha sonra da nənədim, qəşəng. İçini əm, iç aladını kəsdim, iç aladını çıxartdım. Sonra tər təmiz yudum. Sonra qoydum paketlərə soyuducuya. Sabah su günü həmin günün bişirə bilmədim qızlar, çünki işim çox oydu da, yəni təsəvvür edin ki, bir günəm mən Nihatla bir yerdə toyuğu ancaq təmizləyib ortaya çıxartdım dən həm də eyni zamanda bir tərəfində çəkiliş etmək. Sabahsu günü isə qızlar toyuqdan birini çıxartdım və qəşəng doğradım. Doğradıqdan sonra bişirdim. İndi görəcəksiz necə bişirmişəm. Ha, hə, qızlar, onu deyirəm, dünən ə, təzəvür edin ki, çəkiliş edirdim. Daha sonra qablara yudum. Hər 5 dəqiqədən bir, 10 dəqiqədən bir, 6-8 dəqiqəlik arası Elə belə ki göydən inanırsınız, deyirəm ki, Allahın sanki qəzəbi tutmuşdu da bizə. Amma onu deyim ki, bizim ölkə həqiqətən də ən şanslı ölkələr sırasındadır. O baxımdan biz çox şanslıyıq. Nə baxımdan? Yəni bizim ölkələrdə təbii fəlakətlər digər ölkələrə nisbətən çox da olmur da. Zəlzələlər, nə bilim, tsunami, sellər, sular İndi keçən il bir çox rayonlarda olmuşdu, amma yəni digər ölkələrlə müqayisədə bizim ölkə həqiqətən də pul olduqdan sonra təbii ki, yaşanmalı bir ölkədir. Mən çox sevirəm ölkəmi də, vətənimi də, torpağımı da, millətimi də. Ancaq ki Yəni dünən dəhşət, ömrümdə bir dəfə də qızlar, məncə keçən ili idi deyəsən, belə bir yağış yağdı. Bir də dünən, yəni sadəcə bir dəhşət. Elə belə ki, qurban olduğum göydən vədərə vədərə su tökülürdü. Hə. Bilə qızlar, Allah hökümü olsun və sər-sər sosial şəbəkələrə girən zaman, yəni heç xoşa gəlməz görüntülər, hər yollar bağlı, hər bir şey nə vəziyyətdə oxuduğum qədər öl, yəni dünyasını dəyişənlər də olub. Allah səbir versin, dözün versin və inşallah tez bir zamanda bu sol, su problem, bu, bu problemi, bu görməçə problemi həll olar. Hə, nə isə qızlar sağ olsun, qaynanam bizim üçün qəşəng belə ə, rayondan toyuqlar göndərmişdi qızlar. Mən də onları təmizlədim yiğdım soyuduca və burada gördüyünüz kimi birini doğradım, qəşəng bişirdim. E, təbii ki, toyuqları tək yeməyəcəm qızlar, pay verəcəyim adamlar var. Onu da növbəti videoda paylaşaram sizlərlə. Ha, hə, qəşəng ardıcillıqla baxın, gözəl bir yemək bişirdim. Bunu demişkən, gəlin sizləm bir mövzu haqqında danışaq. Keçən dəfə bir, keçən dəfəki videomda danışdığım sözlərə gəlmək istəyirəm. Ə, ümumiyyətlə belə bir şey deyim ki, insan ə, qarşısındakı insanı hansı qələbə qələbədə görmək istəyirsə, hansı qələbə ora soxuşdurmaq istəyirsəm, Fərqi yoxdur da o insan nə qədər yaxşı olsa da, nə isəsə də siz onu ora yəni sən onu pis görmək istəyirsənsə, onun su da pis görəcəksən. O nə qədər yaxşı insan olsa da, sən onu pis görmək istəyirsənsə, nə isəsə də, də sənin gözündə yaxşı olmayacaq. Amma təbii ki, bu o demək deyil ki, o pis insandır. Sadəcə sənin gözlərin onu görmək istəyirsə, problem sənin özündədir, onun öz onda deyil. Hə. İndi ona görə də mən mm, keçən dəfə danışıqlarımda 22 mənə necə xoş gəlmişdi, ki, mən necə sərf etmişdim, təbii ki, normal olaraq elə yorum yazmışdı və ə, normal olaraq yorum yazmaq da ə, hər kəsə açıqdır. Təbii ki, hər kəs də öz mədəniyyətinə, tərbiyəsinə uyğun olaraq, aldığı tərbiyəyə, öz qanındakı tərbiyəyə uyğun olaraq ə, sosial şəbəkədə yorumlar yazılır. Hə. Mən paylaşmaq, bölünüşməyi, pay verməyi, pay almaq, insanlıq bunlardan danışan danışdım və bəzi insanların düşüncəsinə görə hörmət alışla-verişlə olmur, paylaşmaqla olmur. Yəni hörməti quru-quru da qazanmaq olur. Bu təbii ki hər bir kəsin öz düşüncəsidir. Ə, mən də bu barədə öz düşüncəmi danışım deyim sizlər, qızlar. Mən heç razılaşmıram bununla. Məncə hörmətdə, sevgidə, qayğıda, diqqətdə təbii ki paylaşmaqla olur. Təbii ki o mənəvi sevgi, mənəvi dəstək hamısı gəlir pul puldan yox paylaşmaqdan keçir, verimləndən keçir. Bu gün necə ki dəri quru quru sevgi qarın doyurmur. Məncə quru quruda sevgi olmur da. İnsan paylaşmalıdır. Mən orada paylaşmaqdan danışmışam. Mən orada ə, insanın özünü təkib içməməyindən danışmışam, amma bəzi xanımlar təbii ki bu sərf etməyi və düşünürəm ki yəqin ki onlar ümumiyyətlə kimsəyə bir çöp belə verməyən ə, insanlar olduqları üçün düşünürlər ki quruquruda hörmət olur. Amma mən bundan razılaşmıram. İnsan sadəcə əlində olanlarını olanlarla necə deyim özü yeyib içməməldi. İnsan bölüşməlidir, paylaşmalıdır. Qazancından e, kimlərəsə pay verməlidir, qazancından kimlərinsə əlindən tutmalıdır. Bu zaman bu Allaha da xoş gələr. Yoxsa heç kimlə paylaşmayım, heç kimlə bölüşməyim, ancaq özüm yeyim, özüm alım, özüm yeyim. Yəni bu dişqün bir düşüncə deyil. Və düşün, mən də düşmən düşünürəm ki, bir insan bir insanı sevdiyi zaman əlbəttə ki, ondan paylaşar da, paylaşmağı da sevər, hədiyyələşər. Bu çox gözəl bir şeydir. Hədisdə də bilmirəm, yəqin ki, hədis deyilir. Dindən o qədər də çox məlumatım yoxdur. Necə deyilir, bilmirəm, amma deyir əl tutmaq əlidən qalib. Ona görə də insan nəyinə məldir. Özündə olan 2 dənənin birini mütləq ki, dostuna, qardaşına, bacısına, qonşusuna verməlidir. Bu da Allah ha da xoş gedər, o zaman Allah insanın başından daha da çox tökür və təbii ki, insan mən şəxsən mutlu oluram, xoşbəxt oluram. Kimdən sənəyi isə bölüşəndə, indi çəkdiyim qədər mənim çəkmədiklərim də var, təbii ki, qızlar. Kimə sənəyi isə verəndə, kimdən sənəyi isə özümdə olanı kimdənənsə bölüşməyəndə hər şeyi çəkib göstərmirsən də. Hə, uyğun olanları təbii ki göstərirəm, uyğun olmayanları o mənim Allahla öz aramda qalır. İndi ona görə deyirəm ki, təbii ki toyuqları tək yeməyəcəm. Ə, çünki yəni mən onu o 4 toyuğun 4ündə özüm yeməklə ə, dünyanı qazanmış olmayacağam. Deyək də o 4 toyuq nə mənim gözümü, nə də mənim qarnımı doyurtmaqla bir şey olmayacaq da. Ə, əksinə mən onun birini kimsəyə versəm, elə biləcəm ki, 100 dənə toyuq yemişim. Bu da mənim öz düşüncəm, bu da mənim, nə bilim, həyata baxışım. Məncə də düzgün düşünürəm, məncə də belə olmalı idi siz də çalışan həkimşə quru-quru hörmət deyil də əksinə kiməsə əl tutaraq, kiməsə pay verərək daha çox hörmət qazanın. Əlbəttə ki, hörmət qazanmaq üçün mütləq kiməsə nəsə verib hörmət qazanmaq lazım deyil. Mən kiminsə hörmətini qazanmaq üçün gedim ona pay verim, gedim ona hədiyyə edim, yox amma, yəni insanlıq eləmək lazımdır, paylaşmaq lazımdır. O zaman paylaşan zaman həyat daha gözəl olur. Mənə görə şəxsən elədir. Mən özümdə olanı kimlərlənsə paylaşanda, hədiyyələşəndə, paylaşanda, verəndə o insan o insanın o Payla onun verdiyim hədiyyə ilə mutlu olduğunu, xoşbəxt olduğunu görəndə mən ondan da iki qat xoşbəxt oluram. Həmişə belə olmuşam. Allahdan da istəyim budur ki, hər zaman da belə olum inşallah. Hə, dediyim qədər mənim sizə göstərdiyim qədər göstərmədiklərim də var. O da təbii ki, Allahla mənim aramda qalsın. Belə qızlar, yeməyim hazırdır artıq. Çox dadlı oldu. Özümü saxlaya bilmədim. Uşaq acmışdım, yorulmuşdum. Nihat doğulandan sonra qızlar çox tez yoruluram. Hey, dəhşət yoruluram. Heç əvvəl bu qədər yorulmurdum. Və duzun da istiotun da vurdum. Yeməyim hazır oldu qızlar. Daha sonra ə, həmin gün çəkə bilməmişdim. Sabatsı günü qayınanam bizə nehrə yağı da göndərmişdir qızlar. Belə Onları da çıxartdım pakettən, ayrı-ayrı pinqvinlərə qoydum. Hə. Təbii ki, bunda ikisini özüm istifadə etməyəcəm. Hə. Deməng qızlar, burada ə, sonradan gördüm ki, dırnaqlarım çox qəşəng görsənir. Nəyi var, qəşəng görsənir. Bu dırnaqlar gördünüz kimi məniz etmişəm. Necədir? Qəşəngdir, bəyəndiniz? Hə. E, ona görə də biraz burdan dırnaqlarımı sizə göstərirəm. Bu gözəlliklərə baxın. Keş barmaqlarım biraz daha nazik olardı. Belə qızlar Videomun sonuna gəlirəm. Məni TikTok, Instagram, YouTube hesablarımdan təqib etməyi unutmayın. Gözəl-gözəl yorumlar yazın. Videomu bəyənsəz, kanalıma, səhifələmə abunə olmağı unutmayın. Videonu like edin. İnşallah ki, növbəti videolarda görüşənə qədər özünüzə yaxşı baxın. Allah sizi qorusun. Hələlik.